Senin öğrendiğin piyesi bilirsen kim yazıp? Yok. Kim yazıp? Ben. İnanmıram. Bestekarın adı? Fred Ballinger. Ve sizin adınız nedir? Fred Ballinger. Sen bir dəqiqədə darıxmayacaqsan. Mən danışmışam sənə tam qulluq eləyəcəklər. Səni masajlar, sauna, gündəlik həkim müayinələri gözləyir. Səni yenidən formaya qaytarmaq lazımdır. Mənim yaşımda formaya qayıtmaq boş yerə vaxt itirmək deməkdir. Qəribə dostluğunuz var. Qəribə? Heç də qəribə deyil. Bu çox yaxşı dostluqdur. Sən bugün CD-yə getmisən? 4 damca. Bəs sən? Elə elə. Az çox. Az? Ya çox? Az. Siz hələ də dirijorluq, bəstəkarlıq eləyirsiniz, düzdür, maestro? Yox, mən təqəvvüddəyəm. Əminəm ki, bunun necə olduğunu hələ unutmamışsınız. Yox, əlbəttə mən bunu unutmamışam. İş üçün darıxmırsınız? Zərrə qədərdir. Mən çox işləmişəm. Onda nə üçün darıxırsınız? Arvadım üçün darıxıram. O səni çox sevirdi, bağışlayırdı. Heç nəyə baxmayaraq, yenə də səninlə bir yerdə olmaq istəyirdi. Bəs sən kim idin? Kim? Mən həmişə bu sualı özümə vermişəm. Outside my window.